İşləyən vətəndaşlarımızın pensiyalarında bu il 2 dəfə artım mümkündür. Belə ki, pensiyaçılarımız işləməkdə davam edərlərsə və 6 il iş müddəti bu il tamam olarsa, o zaman həm indeksasiya artımından, həm də yenidən hesablanma artımından faydalana bilərlər. Daha detallı izah üçün deputat Vüqar Bayramovu dinləyək. Əgər vətəndaşımız 1 may 2020-ci ildə pensiya çıxıbsa, bu halda onun ötən 6 il ərzində məhz yığımların 90% nəzərə alınmaqla 25.200 manatlıq pensiya kapitalı formalaşıbsa, həmin pensiya kapitalı 2026-cı ilin mayın 1-dən etibarən 72-yə bölünür. Alınan 350 manat həmin pensiya məbləğinə əlavə olunur. Əgər vətəndaşımızın 2025-ci ilin də sonunda pensiya məbləği 800 manat olubsa, o zaman həmin vətəndaşımızın pensiya məbləğinə yanvar ayına etibarən 9.3% indeksləşdirmə nəticəsində 74 manat 40 qəpik əlavə olunur. Eyni zamanda işləməyə davam etdiyi üçün həmin vətəndaşımızın pensiya məbləğinə 350 manat da əlavə olunur.